Hapşırı rayonunda avtobus sürücüsüyle rayon sakin arasında yaşanan mübahisənin sonunda qan tökülüb. Təfərrüatlarını Sərxan Kemallı'dan işləyəcəksiniz. Məlumata görə, Abşeron rayonunun Novxanı qəsəbəsi sakini 32 yaşlı Mehdi Yusufovun marşrut avtobuslarının birində konduktor işləyən Anar adlı şəxslə zarafat etməsi bu cinayətin əsas qaynağıdır. Bu vaxt həmin konduktorun işlədiyi sərnişin avtobusun sürücüsü Elçin də söhbətə qarışıb və Mehdiyə onunla zarafat etməsini irad tutub. İrad isə Mehdi Yusufovun acığına gəlib. Gəlmişəm kafenin qabağına, orada kəndçilərlə zarafatım olub, zarafatlaşmışam, söhbətə bu girişi Elçin. Elçin girişimden sonra Elçin'e demişim ki, sen miydi orada çıxıcı et, ben bilirim, o bilir. Yani orada ağırlığı uşağı ağırlıklar çıxıb, mini avtobusa gedib, ben 5 metreden sonra düşüb qayıdıb gəlib. Ki, söhbətimiz böyüyüb, ondan sonra dalaşdıq. Sonra özüm müdafiə edilmesini çıxartdım, gördüm, cip bıçağını. Sağ tarafından iki dənə olmuş. Bir məqamda diqqətə çatdırım ki, Mehdinin zarafat etdiyi Anar əslində nitqi qüsurludur. Elə zərər çəkmiş Elçinin söhbətə müdaxilə etməsi də bununla bağlıymış. Hazırda faktla bağlı başlanılmış cinayət işinin istintaqı davam edir.